Salam dostlar. Mən bu gün Azərbaycan Respublikasının Los Angeles-dakı baş konsulluğunun qarşısındayam. 11766 Wilshire Boulevard, Los Angeles, Kaliforniyadayam. Və bu bina görürsüz yəqin ki, bu bina Los Angeles-dakı ən güvənli binalardan bəlkə də elə ən güvənlisidir. Çünki burada 7-8 konsulluğu yerləşir və o cümlədən Azərbaycan konsulluğu da burada yerləşir. Həmçinin görürsüz yəqin ki, Azərbaycan Respublikasının baş konsulluğu içəri girmək üçün burada. Salam Rəşad bəy. Sağ olun, çox sağ olun. Burada içəri girərkən Azərbaycan Respublikasının gerbini görürsüz. Azərbaycan xəritəsi. Hazırda konsulluğun içindəyik. Bura əsas zal gedir və konsulluğun saytında və digər yerlərdə gördüyünüz şəkillərin çoxu elə burada çəkilib. Burada Azərbaycan Respublikasının gerbi, üç rəngli bayrağımız və Hidəliyyə büstü də var. Hal-hazırda yanımda Azərbaycan Los Angeles-dakı baş konsulu Nəsimə Ağayev var. Xoş gördük Nəsimə müəllim. Hoş gəlmisiniz bizim baş konsulluğa. Azərbaycanın Los Angeles-dakı baş konsulluğu 2005-ci ildə təsis olmuşdur. Niyə görə məhz Los Angeles-də? Çünki 2005-ci ilə qədər burada, yəni ABŞ-ın qərb bölgəsində Azərbaycanın hər hansı bir təmsilçiliyi yox idi, yəni fiziki təmsilçiliyi. Və bildiyiniz kimi, Kaliforniya olduqca önəmli ştatdır. ABŞ-da əhalisinə görə, 39 milyonluq əhalisinə görə ən böyük ştatdır və həm də iqtisadi gücünə görə ən nüfuzlu ştatdır. Nəinki Amerikada, bütün dünyada belə. Əgər Kaliforniya ayrıca bir dövlət olsaydı, iqtisadi gücünə görə dünyanın 5-ci dövləti olardı. Yəni, hətta Rusiya, İtaliya, Fransa, Hindistan kimi dövlətlərdən daha güclü iqtisadiyyətə malikdir. Təxminən 2,8 trilyon dollarlıq iqtisadiyyatdır. Bundan başqa, Kaliforniyada bildiyiniz kimi böyük erməni icması mövcuddur. Haradasa 1 milyona yaxın erməni burada yaşayır. 1850-ci ildən başlayaraq Kaliforniyada məskunlaşmağa başlayıblar. Və onların da tam yarısı, yarım milyonu Los Angeles əyalətinin payına düşür. Təbii olaraq, dünyadakı erməni lobbisinin bugün Los Angeles əsas maliyyə və ideoloji mərkəzidir. Və onların apardığı anti-Azərbaycan fəaliyyətlərinin də əsas mərkəzidir. Bu baxımdan Azərbaycanın burada olması, Azərbaycanın burada təmsil olunması, maraqlarının deməli, təmin olunması çox böyük önəm daşıyır. Buna görə də burada baş konsulluq yaradıldı, təsis edildi və hazırda 14 ildir fəaliyyət göstərir. Təbii ki, bizim işimizin əsas istiqaməti Azərbaycan həqiqətlərini yerli ictimaiyyətə çatdırmaq, yerli siyasətçilərə çatdırmaq, ümumiyyətlə sadə amerikalılarla və cəmiyyətin müxtəlif təbəqələri ilə gözəl münasibətlər qurmaq, burada dostlarımızın sayını dayanmadan artırmaqdır. Xüsusilə də Ermənistanın Azərbaycana qarşı həyata keçirdiyi işğalçılıq və etnik təmizləmə siyasətinin burada çatdırılması ən müxtəlif şəkillərdə, tədbirlər vasitəsilə, mətbuatla iş vasitəsilə və digər vasitələrlə çatdırılması bizim işimizin əsas istiqamətlərindəndir. Digər vacib istiqamət buradakı bizim Azərbaycan icması ilə işdir. Kaliforniyada böyük Azərbaycan icması mövcuddur və bu icmanın sayı artmaqdadır. Digər ştatlarda da var, amma Kaliforniya daha ən əsas mərkəzdir Azərbaycan icması üçün. Və biz icma ilə çalışırıq, sıx münasibətlər quraq. Beləsin də vasitənizlə müraciət edən bizim icma üzvlərinə bizim ən müxtəlif tədbirlərimiz olur. Mədəni xarakterli, digər xarakterli tədbirlərimiz olur. Və istərdik ki, daha çox azərbaycanlılar bu tədbirlərdə görək. Ona görə çəkinməsinlər, bizim web saytda deməli, girib oradakı formanı doldurub e-maillərini, adlarını bizə göndərə bilərlər. Və gələcəkdə hər hansı tədbir olanda biz öz icmamızın üzvlərini dəvət edərik. Onlar da gələrlər, görərlər öz köklərini, soylarını daha da bağlı olarlar Azərbaycana, Azərbaycanın deməli, bir hissəsi olaraq. Və əlbəttə ki, hər bir Azərbaycanlı, hər bir Azərbaycan vətəndaşı burada bilməlidir ki, onların Los Angeles-də bir evi var. O ev də Azərbaycanın Los Angeles-dəki baş konsulluğudur.
hər hansı problemləri, sualları, məsələləri olanda çəkinmədən hər bir Azərbaycanlı bizə müraciət edə bilər və biz də bütün qanunun çərçivəsində bütün yardımı göstərməyə hazırıq. Çox sağ olun, Məsim bəy. Təşəkkür edirəm. Sağ olun, çox sağ olun. Çox sağ olun. Burada isə Arşın Mağlan tamaşasının Los Angeles-dakı təqdimatının posterlərini görə bilirik. Tədbirdə 2000-dən çox qonaqlar iştirak edib və hətta Rocky filminin baş qəhrəmanlarından olan Carl Weathers-i də görə bilərik. Onu da qeyd edim ki, bütün rolları yerli aktyorlar, hətta Gülcöhrə rolunu isə qara dərili aktrisa ifa edib. Arşın Mağlan tamaşası Los Angeles-da çox tamaşaçıların çox xoşuna gəlib və bəyənilən tamaşa olub. Zeyraz Bəyliyin adı olmasının 130-cu il dönümüdür. 2015-ci ildə böyük təntənə ilə qeyd olunub. Hətta Los Angeles-ın meri Eric Garcetti burada gördüyünüz kimi bəyannamə imzalayaraq Hacı Bəylik günü kimi qeyd edib. Yəni 18 sentyabrı Zeyraz Bəylik günü kimi qeyd edib. Təsəvvür edin ki, 500,000 erməni yaşayan şəhərdə Azərbaycan Respublikasının dəhə bəstəkarı bəstəkarının xatirə günü rəsmən elan edilir. Bu çox böyük bir şeydir. Həm də başqa şəhərlərdə, Qərbi Hollywood, Santa Monica, Long Beach, Monterey-də həmin tarixi Zeyraz Bəylik günü kimi qeyd olunur. Bundan başqa ilk dəfə Hollywoodda Arşın Mağlan filminin rəsmi versiyasının premyerası keçirilib. Burada görürsünüz, 3-4 minə yaxın adam iştirak edib. Yəni burada zallarda göstərirəm. Hal-hazırda yanımda Azərbaycanın Los Angeles-dakı baş konsulluğunun konsulu Rəşad Eyvazov var. Xoş gördük Rəşad bəy. Xoş gördük. Mən sizə Los Angeles-dakı konsulluğumuz, yəni pasport xidmətləri, konsulluğumuzun pasport xidmətləri barədə məlumat almaq istəyirəm. Yəni burada pasportları dəyişmək olarmı, yeniləmək olarmı? Əgər vətəndaş pasportu itiribsə və ya oğurlanıbsa və ya vaxtı bitirsə, yeniləmək mümkündürmü və mümkündürsə prosedur necədir? Biraz onları izah edərdiniz zəhmət olmasa. Baş konsulluğun fəaliyyət göstərdiyi 13 qərb ştatında istənilən Azərbaycan vətəndaşı leqal burada yaşayan pasportunu dəyişdirmək, vaxtı bitibsə, itirilibsə və dəyişmək isə başqa bir səbəbdən gəlib dəyişdirə bilər. Bunun üçün bizim web saytımıza azconsulate.org ora girir, orada zəruri olan sənədlər var. Onları toplayıb baş konsulluğa gəlməlidir. Çünki bildiyiniz kimi biz də Azərbaycanda biometrik pasportlar artıq istifadə edirik deyə. Biz də burada xüsusi avadanlığımız var, görürsünüz. Daxil İşlər Nazirliyi ilə bağlıdır birbaşa. Biz onun biometrik məlumatlarını vətəndaşlarına almalıyıq. Ondan sonra biz bunu göndəririk Daxil İşlər Nazirliyinə və 30-60 gün ərzində pasport bizə hazır olaraq geri göndərilir. Yəni burada siz barmaq izini və ya şəkili burada çəkib göndərirsiniz. Bəli, imzanı, bəli. Bəs əgər məsələn təcili lazımdırsa, məsələn mənim pasportum itdi və Azərbaycana qayıtmalıyam, təcili lazımdırsa. Onda artıq pasport gözləyə bilmirsə vətəndaş, onun üçün bir dəfəlik qayıt şərtnaməsi alınır. Və qayıt şərtnaməsi almaq üçün də bura gəlməyə ehtiyac yoxdur. Poçt vasitəsilə də biz onu göndərə bilirik. Yəni başqa ştatlar, uzaq ştatlarsa məsəl üçün Hawaii ya da ki Alyaskadadırsa, yəni burada pasportla gəlməlidir təbii ki. Amma pasportunu dəyişmək istəyirsə uzaq ştatdadırsa mütləq gəlməlidir. Bura bir dəfə olsun gəlməlidir ki, barmaq izlərini, təbii ki biz onun barmaq izlərini gözləyərik, fiziki olaraq burada olmalıdır ki alaq. Amma başqa halda vətəndaş gəldi, məsəl üçün Alyaskadadır, pasportun sənədlərini aldı və barmaq izlərini aldı, qayıtdı. Pasport gəlir, biz vətəndaşlarla əlaqə saxlayırıq ki, pasportun hazırdır. O zaman da o, məsələn, deyir ki, mən də gələ bilmirəm, ya uzaqdır, ya maddi cəhətdən də alınmır gəlmək. Biz onu poçt vasitəsilə pasportu geri göndərə bilirik.
Aha, başa düşdüm. Yəni pasportu almaq üçün gəlməsə də olar. Əgər yaxındırsa gətirə bilər. Bəs ödənişlər necə qəbul olunur? Ödənişlər gördüyünüz kimi orada siyahıda ödənişlər. Burada heç bir halda ödəniş qəbul olunmur. Yəni nəqd ödəniş heç bir halda. Ancaq bankdan gedir, müvafiq kağızı alır, money order. Yəni money order ya da ki, cash-yə çək. Alır, gəlir bura. Burada heç bir halda heç bir nəqd heç bir halda yoxdur. Aha, başa düşdüm. Təşəkkür edirəm. Çox sağ olun məlumatınıza görə, yəni pasporta görə. Əgər sizin pasportunuzu vaxtı bitibsə dəyişmək istəyirsinizsə və bu qərb ştatlarındasınız Amerikanın və ya bütün ştatlarda da olsanız gəlib dəyişə bilərlər mən bildiyim qədər. Amma yəni bura yəni gəzmək üçün gəlib həm də bu xidmətdə görə bilərlər də burada mən bildiyim qədər. Və yəni gəlib yaxınlaşıb pasportunuzu dəyişə bilərsiniz. Əgər itirmisinizsə yenisini alıb, yəni yenisini alana qədər sizə yəni qayıdış vərəqi verirlər. Qayıdış vərəqinə Azərbaycana gedə bilərsiniz ya da ki, yəni pasportu 30-60 gün ərzində dəyişə bilərsiniz. Yəni bu xidmətlər, yəni pasport xidmətləri konsulluğumuzda yəni mümkündür. Çox sağ olun Rəşad. Çox sağ olun. Mən təşəkkür edirəm. Orada müxtəlif Azərbaycanın mədəniyyətini təmsil edən şəkillər var. Nizami kisəsi, alov qüllələridir, Xəzər dənizi sahili, Xalça muzeyi, yenə də alov qüllələri, dağ üstü park, qış parkıdır, səhv eləmirəmsə. Burada şəhər mərkəzi. Burada isə 7 gözəl bayətinin San Diego-da keçirilməsini görürük. 3000 nəfər iştirak edir burada şəkildə də gördüyünüz kimi. Və deyə bilərəm ki, əksəriyyəti Amerikanlılardır. Yəni, əsasən də xaricilərin diqqətini çox böyük cəlb edir və ətrafda da burada bəyannamələr və təbriklər var. Burada isə Los Angeles-dakı baş konsulluğun fəaliyyət göstərdiyi 13 qərb ştatdan 7-si Xocalı qətliamını pisləyən və hətta soyqırım kimi tanıyan qətlamələr və bəyannamələrdir. Burada isə nisbətən kiçik tədbirlər keçirilir. Böyükləri isə, məsələn, Xocalı tədbiri kimi və digər tədbirlər kimi tədbirlər isə kilsələrdə və də böyük məkanlarda keçirilir. İndi yanımda Azərbaycanın Los Angeles-dakı baş konsulluğunun konsulu Orxan Rüstəmli var. Xoş gördük Orxan bəy. Sağ olun, xoş gəlmisiniz. Çox sağ olun. Mən hal-hazırda sizə Los Angeles-dakı Azərbaycan konsulluğu nə kimi xidmətlər göstərir, nə kimi viza xidmətləri göstərir, bu barədə məlumat almaq istəyirəm. Hələ vizadan başlaya bilərik. Bəli, viza ölkəmizə səfər etmək istəyən əcnəbilər, vətəndaşlı olmayan şəxslər baş konsulluğa yaxınlaşaraq vizalarını ala bilirlər. Onun üçün müvafiq sənədləri toplayırlar, saytımızda bütün məlumatlar yerləşdirilibdir. Viza almaq üçün bura gəlmək məcburiyyəti yoxdur, amma təbii ki, bəzi əcnəbilər gəlib burada almaq istəyirlər. Vizadan danışmışkən, onu da demək istəyərdim ki, ölkəmizdə son vaxtlar turizm potensialını nəzərə alaraq, turizmin inkişafı ilə bağlı bir sıra islahatlar aparılıbdır. Ən əsas islahatlardan biri də ki, vizanın sadələşdirilməsidir. Asan viza. Bəli, asan viza artıq fəaliyyətə ilətdir ki, başlayıbdır. Onun üçün, yəni sənədləri, baş konsulluqlara və yaxud diplomatik nümayəndələri, səfirlər göndərmək ehtiyac yoxdur. Hər şey internet üzərindən olur. Onlayn. Bəli, onlayn şəkildə vizalarını da elektron poçt xidməti ilə alırlar. Sadəcə onu çap edib, pasla birlikdə Azərbaycanın daxilində təqdim etmək lazımdır. Amma yenə də yəni bəzi əcnəbilər olur ki, daha uzun müddətli və daha fərqli kateqoriyalarda viza alanda bizə yaxınlaşırlar və yaxud da ki, sənədlərini poçt xidməti vasitəsilə göndərirlər.
Asan viza nə qədər müddət çəkir? Asan, sizin verdiyiniz viza nə qədər müddət çəkir? Asan viza iki variantı mövcuddur. Standart müraciət olanda 3 iş günü ərzində vizalarını ala bilər. Amma bir də təcili viza var, hansı ki, onun müraciətində 3 saat ərzində vizanı ala bilirlər. Bizə də ki, müraciət eləyəndə sənədlər hər şey qaydasında olur, biz sorğunu göndəririk. Mən isə deyim, 3-4 iş günü, hətta bəzən ondan da qısa müddətdə vizanı alırlar və biz də dərhal rəsmiləşdirib vətəndaşa təqdim etmək məlumatı. Bəs vizanın müddəti, məsələn, burada azərbaycanlılar var, məsələn, evladları burada doğulur və Amerikan vətəndaşı olanlar olur. Bəziləri Azərbaycan, bəziləri Amerikan vətəndaşı olur. Və Amerikan vətəndaşıdırsa və ailə Azərbaycana, məsələn, bir neçə aylıq gedirsə, 2 və 3 aylıq gedirsə, ya da çox ya da az, vizanın müddəti nə qədər olur? Yəni bu prosedur? Bəli, yəni o hallar çoxdur. Misal üçün, bizim vətəndaş olublar, hal-hazırda Amerika vətəndaşlıqlar və Azərbaycan gəlində viza rəsmiləşdirilir onlara. Onlar şəxsi səfər məqsədli vizalar alırlar və onun da maksimum 90 gün qalma müddəti var. Bizdə notarial əməliyyatlar da aparılır. Hər cür, yəni notarial əməliyyatlar da imza təsdiqi deyə bilərik, etibarnamənin verilməsidir, sənədlərin çıxarışlarının təsdiqidir. Soyad, adın. Bəli, o da ki, vətəndaşlıq vəziyyəti haqlarının dövlət qeydiyyatı, şəhadət əmələrinin verilməsindən ona aid edə bilərik. Misal üçün, nikahın qeydə alınması. Burada olur o. Bəli, əlbəttə, burada nikahın qeydə alınmasıdır. Adın, atadın, soyadın dəyişdirilməsidir, doğumun qeydə alınmasıdır, ölümün qeydə alınması kimi şəhadət əmələr də bizim tərəfimizdən. Bəli, rüsumlarla bağlı, mən deyə bilərəm ki, dövlət rüsum haqqında qanunundan çıxarış 16-cı maddədir. Azərbaycan Respublikasının xarici ölkələrdəki diplomatik nümayəndələrdə aparılan konsul əməliyyatlarının rüsum dərəcələri hamısı burada qeyd olunuruq, şəffaflıq baxımından. Və 17-ci maddə var ki, rüsumdan azad olmalardır. Təbii ki, dövlət rüsum haqqında qanunda hər hansı bir dəyişiklik olanda biz onu mütəmadi dəyişirik. Saytımızda da məlumatlar var, o da mütəmadi yenilənir. Rüsumların ödənilməsi isə çek, yəni burada manyorda və ya cashier çek deyilir. Onu bankda ödəyib, artıq bizə ödənmiş halda çeki gətirməkdədirlər. Başa düşdüm. Əlavə eləmək istədiyiniz hər hansı bir... Əlavə eləmək istədiyim, yəni ki, vətəndaşlarımız sadəcə internet səhifəsini də sizə hər halda qoyacaqsınız. Girsinlər, baxsınlar, amma hər bir halda nə sualları olduqda əvvəlcədə bizə zəng eləsinlər, vaxt təyin eləsinlər. Gəlsinlər, burada bütün səhətlərini həll edin. Çox sağ olun, təşəkkür edirəm. Çox sağ olun. Burada konferans zalı var. Hansı ki, burada izlaslar keçirilir. Və burada maraqlı, yəni mənim diqqətimi cəlb edən buradakı Azərbaycana aid qədimi suvenirlərdir. Və burada da elə xalçamız da var burada. Mən xalçadan bir o qədər anlaşım yoxdur, amma yəni, hiss olunur ki, əllə toxunma xalçadır. Yəni. Burada isə müxtəlif ştatlar tərəfindən qəbul olunmuş Azərbaycanın ərazi bütövlüyünü dəstəkləyən bəyannamələr və qərarlar var. Ümid edirəm ki, video çox məlumat verici və xoşunuza gələn bir video oldu. Əgər videonu bəyəndirsə, bəyənməyi unutmayın. Əgər özünüz bu 13 ştatda hər hansı birində yaşayırsınızsa, konsulluğun bu xidmətlərindən istifadə də edə bilərsiniz və konsulluğun keçirdiyi tədbirlərdə iştirak edə bilərsiniz. Konsulluğun saytından aşağıda yenə göstərirəm, girib məlumatlar ala bilərsiniz, üzv ola bilərsiniz burada keçirilən tədbirlərdə iştirak eləmək üçün e-mailları sizə gələn e-maillara cavab verərək burada iştirak edə bilərsiniz tədbirlərdə. Çox sağ olun, videonu bəyənməyi unutmayın. Təşəkkür edirəm, sağ olun.